وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم. Kısa bir sual vereyim de ikinci sual vereceğim. Hı. Birincisi sıratla tarikin arasında fark nedir? Sırat müəyyən vəsfləri cəm etdiyinə görə İbn-i Qayyim Rahimullah gətirir ki, o onları cəm edərsə sırat adlanır, deyir. Deyir, düz olmalıdır, deyir. Elə bizə bildiyimiz mənasında sırat sözü işləmir də, normalda. Belə deyilə bilər, tariq ümumiyyən yol deməkdir, amma sırat elədir ki, elə bir yoldur ki, əyri olduysa sırat sayılmır. Deyir, sırat düz ol, əgər bu vəsləri cəm edirsə, düz olması, yaxın olması, məqsədə çatdırması. Yəni, maddi mənada işlənilir, yoxsa ancaq mənəvi mənada qalıbdır sırat sözü? Ola bilər, əgər bu cür olsa, ona sırat deyilir. Deyilir. Amma bu olmalı da düz. Ona görə deyilir ki, iki nöqtənin arasında olan xətt ən yaxın xətt sayılır. Tutaq ki, Səfə ilə Mərvə arasındakı sırat sayıla bilir. O yol deyil də. İstəmir. Hə, orada yol deyilir. Yəni, ümumiyyətlə, yəni burada mı sırat adlanması, vəsfləri gəldi. Nəyə görə sırat deyil? Sırat iki nöqtənin arasında olan düz olmalıdır. Yəni, deməli, bu yol düzdür, əyri deyil. Yaxın olmalıdır. Yəni, Allah Zəllə demir ki, ehtinət darəyə qalmışlar. Hə, tariq ola bilər, əyri də olsun. Amma sırat isə düz olana deyilir. Və yaxın olan. Və eyni zamanda məqsədə çatdıran olmalıdır. Məqsədə çatdıran. Məqsəddə çatdırmırsa, bir dalana dirəndisə, sırat deyil. Bir əsas sualı deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm də hədisdə gəlir ki, yerdə cızıq çəkəndə düz xətt çəkir. Deyir ki, bu sıratdır, mənim doğru yolumdur. Yəni o misalda da deyir, darabəllahu sıratan müstəqimə. Allah Teala düz yola